Inter'in mevsimde ilk hafta goludur. Burada ne baş verir? Zira futbolcuları hakimin kararına ciddi şekilde itiraz edirlər. Bəndi Elvin de hakimə nəyisə sübut eləməyə çalışır, onu fikrindən döndərməyə çalışırlar. Hakim isə qərarında qətidir, baxaq görək. Köməkçisi ilə indi. Bəli, müəyyən danışıqlardan sonra bir də izləyək burada baş verən epizodu. Bunu qapçıya ötürmə kimi epizodu izləyək. Bu dəfə isə Inter futbolçuları hakimin qərarını dəyişməsindən narazıdırlar.